Salamat yolun uğurlu olsun. Mən bir nəfər fikirləşmir. Bax, hava qaralıb mədəmə bir tikə çörək yeməmişəm. Sonra deyirlər ki, hamıdan bir manat alır, yaşayır. Əmin sən qadanı alsın, sən başına dönüm. Evdə yağla çörək qutarıb, arvad da məni öldürür. Qaş dükandan bizə bir yağ çörək aldana başına dönüm, nə olar? Ağsaqqal, mən ölüm. Mən mədəmə bir tikə çörək yedməsin, ağsaqqal. İmkan vermir sizə bir tikə çörək yeyək. Biz evdə acından qırılaq. Arvad da məni deyib ki, get dükandan çörək. Bir dənə mən gedəmirəm, yaşlı adamam, bir dənə ayaqlarım tutmur. Sən qadan qalın, bir dənə qaş gəldənə zavan uşaqsan. Hadi ağsaqqal, bunun yolu var da. Bunun qaydası var, qanunu var. Telefonu götür. Ağsaqqal, başva dönəm, girirsən Ozyo tədbiqini yükləyirsən, qeydiyyatdan keçirsən, adı yazırsan. 100-dən də çox dükan var. Nə sifariş verirsən, tez bir zamanda qapıya çatdırırlar. Hər sifarişdən də 1,5% keşbek qayıdırsa. Sən qadan qalın, bu hər şeyi başa düşdüm. Bu keşbek nə olan şeydir? Ata ağsaqqal, onu da mən səhə başa salsam, gərək səhərə qədər mən yemək yeməyim, acından ölüm. Maşın gəldi, gir çəri, mən deyim maşınlar, bir tikə zəhərlənim, imkan vermirsiniz.